Genotip düzgün göstərilməyib? Düzgün göstərilməyən genotipimizdən soruşur və burada allellərə baxırıq. A-ın qarşısında A dayanıbdır, B-in qarşısında C dayanıb. Artıq burada problem vardır. Bu düzgün göstərilməyibdir. B-in qarşısında B hərfi dayanıbdır. C eynidir, A eynidir, allel genlərdir. Bunlar da eynidir demək olar ki. A hərfləri yenə eynidir, C hərfləri eynidir, eynidir, eynidir. Bəli, düzgün göstərilməyən allelləri olaraq göstərilməyibdir və B-nin qarşısında B yazılmalı idi. Məsəl üçün A, burada B, balaca B alleli yanında qarşısında olmalıdır və C, C olmalıdır. Bilirik ki, ilişikli irsiyyət kimi göstərilibdir burada. Morgan qanununa əsasən bir xromosomda yerləşən genlər bir yerdə ilişikli qrup yaradıb keçməsi kimi göstərilibdir və bu da düzgün olmayan birincində olacaqdır.